بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على سيدنا محمد وآله الطاهرين. السلام عليكم ورحمة الله وبركاته. محترم تلبلر نماز باطل إدن إشلردن سهبت إتتك أتن درسمزده Üzü qiblədən döndərmək də namazı batil edənlərdəndir. Əgər bilərəkdən üzünü bir miqdar qiblədən döndərə, üzü deyəndə istər təkcə üzünü olsun, ya sinəsi ilə birlikdə olsun. Bu, deyərlər ki, bu üzü qiblə deyil, üzü qiblə bu səmtdədirsən, bu səmtdə durmuşsan, bu namazı batil edir. Amma azca başı boyunu sağa sola azca verməyin işqalı yoxdur, yəni batil etmir. Amma hər halda məşruhdur. Səhvən üzünü qiblədən döndərə, əgər tam sağa və ya sola döndərərsə, ehtiyat vacibə əsasən namazını ikinci dəfə qılsın. Amma sağa ya sola yetişməsə namaz səhvdir. Burada bir kilid, bir açar vermək istəyirəm sizə, diqqət edin. Yəni, tələbələr üçün bəzən bu nöqtələri demək mühümdür. Əgər, üç hal deyirəm, namaz üstə bilərəkdən üzünü bu həddə döndərdi. Namaz batildir. Bunu bilmədən döndərərsə, namaz səhihdir. Bilmədən fırlanar, biz təsəvvür edək. Çünki bunların başqa bəhsləri də gələr. Bilmədən çaşdı, ya necəsə oldu, sağı da keçdi, solu da keçdi, döndü. Arxası oldu qibliyə və yaxud 90 dərəcədən sağa keçdi, 90 dərəcədən sola keçdi. Bu da namazı batil edir. Amma sağa qədər getdi, sola qədər getdi, yəni 90 dərəcə qədərində getdi. Bəli, belə olan halda vacib ehtiyata əsasən batildir bu namaz. Başqa sözlə, vacib ehtiyata əsasən namazını ikinci dəfə qılsın. Vacib ehtiyata əsasən namazını ikinci dəfə qılsın deyəndə bu o deməkdir ki, namazını tamamlasın, sonra qılsın. O yerdə ki, hökm olsa ki, batildir, heç namazı bıraxsın. Bir dərəcədən arxası qibliyə döndü, 180 dərəcə döndü qiblədə. Namaz batildir, bilmədən üzr istəyirəm, namaz batildir. Və ya bilərəkdən 30 dərəcə döndü qiblədən, bilərəkdən, namaz batildir. Bilmədən 90 dərəcə döndü, batil olması məlum deyil. Səhih olması da məlum deyil. Ona görə müçtəhiddir vacib ehtiyat. Çünki batil olması məlum deyil. Səhih olması məlum deyil. Bizim sındırma haqqımız yoxdur. Deyək ki, müçtəhid deyib vacib ehtiyat əsasən batildir, vacib ehtiyat əsasən namazını ikinci dəfə qılsın sındıra xeyir. Gərək o namazı bitirək, sonradan onu yenidən ikinci dəfə qılaq. Ona görə də bəzi müçtəhidlər yazmır batildir ki, biz çaşmayaq. Yazır, vacib ehtiyat əsasən namazını ikinci dəfə qılsın. Yəni bu namazı tamamlasın, sonra yenidən qılsın. Burada bir sual. Əgər bir nəfər bir müddət namazını qıldıqdan sonra məlum olub ki, üzü qibləyə deyilmiş, olur bildiyiniz kimi. Gedib bir səfərə, bir hoteldə, məsələn, buna deyiblər ki, bu yer üzü qibləyədir. Bu da onun dediyinə İstinad edib namaz qılıb. Və sayır. Bir aydan sonra, bir gündən sonra, ya həmin gün məlum olub ki, bunun qıldığı namazlar qiblə cəhətinə, qiblə istiqamətinə olmayıb. Bunun namazlarının hökmü nədir? Buyururlar, əgər bu şəxs şəri qanun qaydalarla, şəri göstərişlərlə qibləsini təyin etməyibsə, kör-körana, verdiyi ehtimallara əsasən, belə olan halda namazı batildir, mütləq. Vaxtın daxilində, vaxtın xaricində, vaxt qalıbdır, qalmayıbdır. Amma şəri qanunlar əsasında qibləni təyin edibdir və namaz qılıbdır. Sonradan məlum olub ki, bu xilafdır. Nə deməkdir bu şəri qanunlar? Şəri qanunlar bunlardır. Yəni, mən yəqin bilirəm ki, qiblə bu tərəfədir.
yəqinə əməl etmək şəriq qanundur. Bu yəqinin kökü nə olursa olsun. Məsələn, mən kompas qoymuşam qiblə ölçən və qiblə ölçənə də yəqinim var. Sən deməm, səhv etmişəm. Məsələn, olur adətən bir həqiqi misalı vurum. Bu qiblə ölçənlər ki, var bazarda satırlar. Məsələn, onun oxunun bir tərəfi yaşıldır, bir tərəfi qırmızı. Elə deyil, adətən belədir bizim əlimizə gəlib satanlar. Deyirlər ki, o yaşıl tərəfi müəyyən dərəcəyə qoy, o sabit ox qibləni göstərir. Siz bir qiblə ölçənlərə baxın. Sabit ox. Yəni, yaşıl dərəcəni nə ilə seçməliyik? Yaşıl oxla seçməli, yaşıl, nəinki qırmızı oxla. Mən bir bazardan kompas almışam və bilirəm ki, və bu günlərdə texnologiyanın, elmin inkişafına əsasən bilirəm ki, bu əlamətlərdən çox bu dəqiq deyir qibləni. İnanıram ona. Mən günün batmasından və çıxmasından məğrib məşriqlə tapsam, bu ondan daha yəqindir. Olur və bəlkə də elədir ki, bu kompaslar. Getmişəm səfərə, kompası qoyuram. Yaşıl tərəfi ilə və istiqamətdən də xəbərim yoxdur, girmişəm otelin içinə. Yaşıl tərəfi ilə dərəcəni tənzimləyirəm, sabit ox tərəfə durub namaz qıram. Sonradan məlum olur ki, qiblə tam əks istiqaməti olub. Nə üçün? Çünki bunu istehsal edəndə rəngin səhv vurublar. Diqqət edin, rəng kimsə əli ilə vurur bu rəngi, maşınla vurur da. Quraşdırılanı düzgün quraşdırılmayıb, əks quraşdırılıb. Yəni, burada mən həqiqətə qırmızı tərəfi qoymalıymışam dərəcənin üzərinə. Amma mən bu səhv də olsa, mən yəqin hasil edəmişəm, çünki kompasın özündə yəqinim var. Bu bir yoldur. Belə olan halda şəri qanun qaydaya əməl etmişəm, yəni yəqinimə əməl etmişəm. Mən bir fakt, real məsələni vurdum sizə. Və yaxud özüm ölçürəm nücumdan, astronomiyadan bir qədər başım çıxır, hesablayıram və qibləni tapıram və yəqin də hasil edirəm ki, 90%, 100% məsələn bu qiblədir, namaz qılıram. Və yəqindən bir pillə düşək aşağı. İki adil şəxs gəlir mənə xəbər edir ki, bəli, bura, məscid buradadır məsələn, bu məscidin kənarındadır və bu düzdür, qiblə filan bu cür bizə təyin edir. Olar. Yaxud məscidlə özüm ölçmüşəm ki, məscidlə düzdür. Müsəlmanların qəbristanlığı ilə müəyyən nişanələr vardır ki, o nişanələr bizə höccətdir ki, qibləni bilək. Amma xeyr, bir nəfər gəlib evyəsidir. Bəli, qiblə buyandır. O höccət deyil. Evyəsi bəlkə səhv bilir. Aradan bilir evyəsi. Bu iki adil şəxs ki, xəbər verir. Onun da özünün geniş söhbətləri var ki, iki adil şəxs mənə nəyi xəbər verir? Məscidi xəbər verir, günəşi xəbər verir, əlamətləri xəbər verir. Hər halda bu şərii yollarla. Yəqin də etməsə, cüman edir qiblədir. Cüman neyib yoxdur qiblədə, məsciddən, iki adil şəxsin sözündən və sair əlamətlərdən, məsələn, İraq şəhərlərində və bəlkə də Azərbaycan da həmçinin o qismindən bizim sol tərəfimiz gün çıxana, sağ tərəfimiz gün batana qalırsa, üzbəüzümüz qiblədir. Bu cür ölçür. Sonradan məlum olur ki, belə deyilmiş. Səhv ölçübdür. Gün batanı, gün çıxanı səhv edibdir. Düzgün bilməyibdir, gün hayandan çıxır, batır. Düzgün yollarla bu işi görüb, sonra məlum olur ki, səhvdir. Belə olan halda, əgər diqqət edin. Əgər şəri yollarla ölçüb, sonra məlum olur ki, səhvdir. Belə olan halda əgər 90 dərəcə səhv etməyibdirsə, yəni tam sağa durmayıb, tam sola da durmayıb, bunun içində səhv edib. 30 dərəcə, 40 dərəcə, 50 dərəcə, 80 dərəcə bu tərəfədə həmçinin. Səhvi 180-ın daxilindədir, 180-a çatmayıb. Yəni, sağdan, soldan 90-90-a çatmayıb. Burada namazı səhihdir. İstər vaxt keçsin, istər vaxt keçməsin. Amma bunu keçərsə, yaxud arxası qibləyə olarsa, belə deyək, əgər çatarsa, 90-a çatıb, yaxud 90-ı keçib, amma tam 180 dərəcəyə çatmayıb, diqqət edin. Yəni, tam qiblənin əksidə, arxası qibləyə olmayıb.
Belə olan halda, yəni 90 dərəcəni sağdan və yaxud soldan keçib, elədir. Amma 180 dərəcəyə çatmayıb, yəni ikinci 90-ı gəlməyib ki, arxası qibləyə olsun, diqqət edin. Belə olan halda bu arada 90-la 180-ın arasında. Əgər vaxt keçibdirsə, namaz səhidir. Artıq gün batıb, məğrib əzanı deyilib. Zöhr bu cür qılıb, səhidir. Və yaxud neçə gün belə qılıb, artıq vaxtı keçib, namazın səhidir. Amma əgər 180 dərəcə arxasını çevirib qibləyə qılıbsa bilmədən, istər vaxt keçsin, istər vaxt keçməsin, namazı nədir? Batildir. Məlum oldu? Bəs bir də təkrar edirəm, şəri yollarla bir şəxs qibləni təyin edibdirsə, sonradan məlum olubdur qibləni səhv edib, əgər 90 dərəcə çatmamaq qədərində qibləni səhv edibdirsə, namaz səhihdir. Mütləq şəkildə, hətta vaxt keçməsə də belə. Amma 90 dərəcəyə çatıb və yaxud onu keçib, amma 180 dərəcəyə çatmayıb, yəni arxası qibləyə olmayıb. Burada fasilə veririk. Vaxt ötübdürsə, namazı səhih. Vaxt qalıbdırsa, namazını nə edməlidir? Qılmalıdır. Amma tam 180 dərəcə çevrilib qiblədən, arxası tamamilə qibləyədir. Burada namazı batildir. İstər vaxtın daxilində olsun, istər vaxtın nədir? Xaricində olsun. Bu dediyimiz məşhur nəzərdir. Amma bir nəzər də var, bəziləri deyirlər. Deyirlər, fərqi yoxdur. Elə ki, 90 dərəcəyə çatdı, hətta 180 dərəcə qədər də, özünə qədər də, yəni 180 dərəcəni də səhv etsə, vaxtdan keçibdirsə namaz səhihdir. Yəni, vaxt keçibdirsə, belə deyirlər. İki yerə bölür. Yəni, 90 dərəcə çatıb ya çatmayıb? Çatmayıbsa səhihdir. Çatıbdırsa vaxtın daxilində batildir, vaxtın xaricində səhihdir. Bu da qiblə məsələsi. Namazın surətini və şəklini pozan əməl də nədir? Bəli. Bunu da bu iki dəqiqəyə deyim, namazı batil edir. Əgər bir nəfər namazın arasında bəli, əl çala, havaya tullana, dediyim kimi, bayaq dediyim kimi, əllərini aça, hətta səhvən də olsa, yadından da olsa ki, bu namaz qılırmış, bu işləri görür, gəlməz qarşıya. Misaldır, vurublar, gətiriblər, biz də bəhs edirik, bu namazı batil edir. Və yaxud bir şey də namazın surətində poza bilər. Namaz qıldığı halda dayanıb. Bir dəfə mənim özümə sual etdilər. Ki, mən namazda bəzən qiraətlərin arasında və yaxud təkbiratül ehramdan sonra dayanıram. Məsələn, bir dəqiqə, iki dəqiqə, üç dəqiqə dayanıram ki, aramlıq tapım. Məsələn, təkbiri deyir, bir-iki dəqiqə dayanır, aramlıq tapır. Və yaxud bir dəqiqə dayanır, soruşur ki, neçə saniyə, neçə dəqiqə dayana bilirim? Heç neçə dəqiqə. Dayanmaq olmaz. Sən əgər bir dəqiqə həm təkbiratül ehramı dedikdən sonra dayansan, heç kim səni namaz qılan kimi tanımır. Artıq namazın halı nə oldu? Pozuldu. Namazın şəkili pozuldu. Namazı bilərəkdən pozmaq olmaz. Surətini pozmaq olmaz. Amma bəzi yerlərdə namazı pozmaq olar. O yerdir ki, insan öz canını yaxud başqalarının canını qurtarmaq, o ki, ehtiramı var canının, normal insanlar kimi nicat vermək üçün edə bilərik namazımı sındıraq və yaxud mal aradan gedir, onun malım aradan gedir, qarşısını almaq üçün edə bilərəm, sındıram. Əlbəttə, bəzi hallarda da vacib olacaqdır, məsələn, birinin canı təhlükədədir, ölə bilər. Və buyururlar ki, əgər bir məsələ də budur ki, borclu əgər istəsə borcunu, neçə şərtlə edə bilərik, biz namazımızı sındıraq. Əvvəla namaz vaxtı istəyir, ikincisi budur ki, namaz vaxtı vardır mən namazı qılam, yəni borcu sındırsam, sonra namazı vaxtında qıla biləcəyəm. Üçüncüsü, bəli, budur ki, namazın arasında pul, məsələn, borcunu verə bilməyəm. İnşallah növbəti dərsdə sayır namazı vaxtlı edənlərdən danışarıq, diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın. والسلام عليكم ورحمة الله وبركاته. بحمدك يا إلهي بدأت قولي وجئتك خاضعا ربي فكن لي